Evet, yapabilmedin kızım. ...1936. ilin maşınıdır ve saatte 220 ile gidebilir. Vay be. Sara, kurma demey olmaz. Hay kızım. Kart var. Ne kartı var? Çok elegant bir maşın görünür. Artık müasir Mercedes'in logosu o vaxtdan artık istifadə olmağa başlayıb görürsünüz. Bu neçənci ilin maşınıdır? 1938-ci ilin maşınıdır. Hə kızım, hə kızım. Gəlirəm, gözlə video çəkim, gəlirəm. Ha, bu maşın həqiqətən de çok güzeldi. Hə qızım. Gəlirəm qızım, gözləyirəm.